Ağsu'da sakinler büyük felaketle üz-üzə qalıb. Günlerdir devam eden canavar hücumu ondan çox kentdə qeydə alınıb. Hücuma məruz qalan heyvanlar quduzlaşdığından cemaat öz heyvanını vurub öldürmək məcburiyyətində qalıb. Quduzlaşan heyvanların insanlara hücum çəkdiyi, hətta bu qorxunç xəstəliyin adamlara da keçmək təhlükəsi olduğu bildirilir. Gör deyirlər. Deyə bak, ağzın başın elə canavar cırır. Yaxın gedən kimi yavırır. Ya da ki dişliyim. Mənim də inəyim yaralıdır. Heç inəyim biri də yoxdur. Bilmədik, indi heyvanı canavar yedi mi, yoxsa uçurdu mu, necə oldu bilmədik. Zülümlə saxladığım heyvan dev bir vəziyyətdədir. 30-35 baş malı bir gündə yaralıyıbdır. Bir də bir insanı. Hə, həmən günü Hinqarda, Girdədə qoşqarı var, həmən qoşqarı da yaralıyıbdır. Elabatda da bir dənə oğlan yaralıyıbdır canavar. Mala da yaxın getmək mümkün deyil. Quduruz çımır cəmaata. Cəmaat öz canından qorxur. Heyvanı ötürür, gedir hörüşə, qorxumuzdan gedir verir için heyvanı qaytar getirə bilmirik. Birdən gəlmədi? Birdən gəlmədi, ta gəlmədi, qaldı hörüşdə. İndi canavar orada yiyecekdi, yemeyecekdi Allah'ın buduna. Zəng də eləyib demişik, icra nümayəndəsi, Sovet sədri də zəng eləyib özüm demişəm, o da mənə qayıdıb deyibdi ki, mənim orada texnikam yoxdur, ora getirməyə 150 manata mən texnika getirmişəm ora, indi də pulum yoxdur, mən ora texnika getirmirəm. Ne bilirsen onu elim. Ben de ne bileyim, hemen kapımda ölen malı özüm. Öz uşağımla aparım mehlemde, 2 metre yarım derneğine kuyu kazıp, orada bastırıp, üstüne klonka salıp, yandırıp, üstünü örtmüş. Büyük problemler məngənəsində qalan kəndin icra nümayəndəsini tapmasaq da telefon əlaqəsi yarattıq. Baytar qıdası müdürü, işçilerin bir dakika tərkizli əməkdaşların aparmışam ora. Sonra akşam mənə zəng elədər ki, heyvan ölüyüb, 150 mat, 140 mat verdim texnikanı, o cəmatda onun xəbəri var. Qazıblar, o mal götürüb, soruşan ölən yerdir. Aparıb, batırıb, çıxıb gedir. Dünən də akşam vardı, akşam üstünlər zəng elədər, digər namal ölüb. Mən də gəldim üzrə kimatı, o izvaz gedir, traqda topa bilmir. Bu gün də təzədən, 45 tane, yekə 2 metr dərinliyində, 2 metr elində. Qoy qazılmışam, 200 mat da pulunu verib, çıkmışam aşağı. 5-6 adam deməklə gör. Mən cəmatı çox şükürmüşəm. Götürəndə orta hesabla bu ərazidə gündə bir baş mal canavar yeyir. Amma belə quduz canavar biz görməmişdik. Mən bunu bilirdim ki, quduzluq çox ağır işdir. Həmən gün mən məlumat verdim 102-yə. Heç kəs reaksiya vermədi. Sonra bu 102-dən dedilər ki, niyə kənd sovetiniz sizə məlumat vermir? Dedim, mən valla ikildi öz Ağsu kənd sovetimizi görmürəm, o birisini görmürəm. Amma Kəlbəcərin kənd sovetinin nümayəndəliyi yanımızdadır. Bizə gəlib, baytar həkimlərindən başqa bizim hayımıza çıxan olmayıb. Bugünə kimi. Deyirlər, vaksin çatmır. Yaralılara bir dəfə vurdular vaksin, ikinciyə çatmadı. Sonra bir də bir üzə verdi, quduzluq başladı. Haradasa 8 adamın malı öldü. Ələcimiz kəsildi, qapılarda başladıq malı. Millət vəkili qoyun sürüsü ilə məşğuldur, narbağı ilə məşğuldur, o birisi də pul yığmağı ilə məşğuldur. Mənim deyəcəyim budur, ayrı şeyim yoxdur. Məlum oldu ki, heyvanlardan götürülən nümunələrdə quduzluq aşkarlanıb. Bu isə daha böyük fəlakətlərə yol aça bilər. Ölmüş heyvanlar kənd ərazisindən kənar şəraitdə yer qazılar, dərin quyu qazılaraq orada bastırılmışdır və üzərinə 4% formalin məhlul tökülməklə, eyni zamanda xlorlu əhəng tökülməklə dezinfeksiya edib bastırılmışdır. Böyük itkilərlə üzləşən, fəlakət qapısına dayanan kənd cəmaatı aidiyyatı qurumlardan imdad gözləyir. Müvafiq şəxslər isə deyəsən günlərdir kəndləri cənginə alan problemdən xəbərsizdir.